Qasımov Samuray Rafətoğlu günlər öncə çıxıb və kanalın kənarında telefonu tapılıbdır. İlkin danış görüm, nə oldu, axtarış gedir orada hal-hazırda, necədir vəziyyət? Bəli, hazırda, xoş gələm xanım. Qasımov Samuray Rafətoğlu'nun axtarışları Vəsəlli kənd ətrafı olan kanalın yaxınlığında davam etdirilir. Fövqəladə Hallar Nazirliyinin xilasiyyətçi qrupu da bura cəlb olunub və hazırda yanımda Samurayın ailə üzvləri də buradadılar. Pərişan vəziyyətdədirlər. Samurayın atası Rafət bəy buradadır. Telefonu kanalın kənarında tapılıb deyirlər. Bəli, kanalın qırağında əmsi tapıb qardaşım. Yəni, axırıncı dəfə kimlə danışıb, nə danışıb, araşdırma gedirmi, telefonun... Üçün, kəndin içində dostları ilə... Bəlkə kiməsə borcu olubdur? Bəli, telefon polis bölməsindədir. Kiməsə borcu olubmu bunu? Xeyr, xeyr, bax. Əmisi yanımızdadır, atasözün pis vəziyyətdə hiss eləyir və fikirlərini ifadə eləyə bilmir. Əmisi Qabil bəy yanımızdadır, o Rafət haqqında daha dəqiq məlumatları bilir. Başqa da mələm, evdən gedmə elə bir əsası yoxdur ki, onun evdən gedmə əsası olan. Saat arası 9-10 radələrində evdən çıxıb.